Salam, salam rektor müəllim. Eşitdim, məni çağırmısınız bugün. Bəli, buyurun, buyurun, mən sizi eşidirəm, buyurun. Deməli belə, düz bir həftədən sonra biz Azərbaycanın mədəniyyət günlərini keçirməliyik. Tak, harda? Neydi oranın adı? Pastəni yadımdan çıxır, ya. Həmişə günəş olur, ora. Günəş? Hər tərəfi səhralıqdır. Əşi, qara adamlar yaşayır, ya. Aa, Kürdəmir? Ha, Paşti. Mozambik. Aa, Mozambik. Mozambik də Afrikada. Azərbaycanın mədəniyyət günlərini keçirməliyik. Əla. Və buna görə də bizə möhtəşəm bir proqram lazımdır. Əla, təklif eləyirəm Mozambikə, Manaf Ağayevlə İbrahim Borçalını aparaq. Ağzımda deyirəm mədəniyyət günləri, dövlət tədbiri. Sənsə deyirsən Manaf Ağayev İbrahim Borçalı? Rejissor müəllim, eşitdiyimə görə Afrikada çoxlu adam yiyən yaşayır. Şansdır. Gəl Manafla İbrahim'i aparaq. Onları isimlər bizim də canımız tutarsınlar bir dəfə. Bəlkə bir dəfəlik hələ Əli Mirəliyevi də göndərək. Qoy onu da yesinlər. Ya, Əli Mirəliyev olmaz. O özü kimi istəyirsən yiyər orada. Həmiş olduğu kimi dövlət tədbirlərini və mədəniyyət günlərini Natiq Ritm qrupu açır. Amma sən onların yanında artıq əsli danışma. Niyə? Çünki hamısı stukaşdır. Hürsünlər!